Bu danılmaz faktor ki, Azərbaycanın sosial durumu günü-gündən çətinləşir. Ən böyük problemlərdən olan işsizlik problemi isə artır. Kanalımıza video müraciət göndərən Biləsivar rayon sakini Əlizadə Əli də işsizlikdən əziyyət çəkir. Dəfələrlə məşğulluq idarəsinə müraciət etsə də, hələ də işsizdir. Bir neçə dəfə məşğulluq idarəsi Əlini Lənkəran Qaz İstismar İdarəsinə, Biləsivar rayon telekommunikasiya qovşağına işlə bağlı göndərsə də, heç nə alınmayıb. Biləsivar rayon İcra Hakimiyyətinin işsizliyimlə əlaqədar dəfələrlə müraciəti ünvanlasam da, həmin müraciətə baxılmır. Hər müraciətimdə bir yerə göndərir, hətta Lənkəran şəhəri Qaz İstismar İdarəsinə göndəriş verdilər regional. Getdim, həmin göndərişi, məşğulluqdan verilən göndəriş əlimdə tutaraq həmin ünvana getdim. Orada bildirdilər ki, bu göndərişin əslində göndəriş tarixi yoxdur. Yəni bu hansı dərəcədə düzgündür? Üstündən bir müddət keçdikdən sonra Biləsivar rayon telekommunikasiya qovşağına icra hakimiyyətinə müraciətim əsasında göndəriş oldu ki, mənim işlə təmin olunmağım və köməklik göstərəsiz. Biləsivar rayon icra hakimiyyətindən də telekom rəisi Əli Əliyevə tapşırıq verildi ki, mənim işlə təmin olunmağım da bilavasitə köməklik göstərəcək. Mən də onun yanına gedərək yanınıza göndəriş əsasında gəldiyimi söyləsəm də, mənə deyil ki, siz işlə təmin edin. Amma mən dediyim formada izahatını yaz, kağız üzərində mən nə deyirəmsə onu yaz, siz işlə təmin olunacaqsınız. O formada, o qaydada da yazsam, müraciət etsəm də, o dediyi qaydalarla müraciət yazsam da heç bir fayda vermədim. Sadəcə onun da qurduğu bir hiləymiş demək. Yəni öz dediklərini mənə də yazdırdı ki, orada sənə yazılan işlərdən imtina elə, təklif olunan işlə sənə başqa bir iştat gətirəcəm, həmin iştatdan təmin etməyə edə bilim. Mən də o dedikləri qayda ilə yazdım, amma əslində burada yanıldım, gələk o dediyi qayda ilə yazmazdım. Bir çox hillələr qururlar, bir çox kağız üzərində bizi aldadırlar. Hər dəfə bir ünvana göndərilər ki, işlə təmin olunacaqsınız, bu haçana qədər? Yəni, Biləsivar rayon icra hakimiyyəti şəhid ailəsinə verdiyi qiymət dəyəri budurmu? Əli sonda Prezident İlham Əliyevə məktub ünvanlayır və məktubuna cavab gəlir. Məktubda deyilir ki, vətəndaşın müraciətinə baxılsın və işlə təmin olunsun. Amma Əli demişkən, belə çıxır ki, Biləsivar rayon icra başçısı Prezidentin əmrinə məhəl qoymur. Prezidentə məktub ünvanlayan işsizliyimlə əlaqədar Prezidentə müraciətim də olub. Möhtərəm İlham Əliyev və cənab Prezidentimizə Biləsivar rayonuna məlumat gəlsə də bu barədə ki, həmin şəxsin müraciətini cavablandırın. Onlar hələ də bu cavabı doğrultmurlar. Belə çıxır ki, rayon icra başçısı Prezidentimizin göndərişinə də məhəl qoymur. Bu haçana kimi belə davam edəcək. Haçana kimi etdiyimiz müraciətləri bizi ələ salacaqlar. Gedib gələcək. Bir ildən artıqdır müraciət ünvanlayıram. Baxılmır. Sanki elə bil, bizim müraciətimiz bunlar üçün heçdir. Hər dəfə də müraciət edəndə həmin qayda ilə bu boyda bir parça kağız verirlər, filan yerə get, işlə təmin olunacaqsan, filan ünvana get, işlə təmin olunacaqsan, amma nə fayda? Gedib gəlsək də xeyri yoxdur. Borç xərc tapıb buradan Lənkərana getdik ki, göndəriş verib bu boyda dövlət müəssisəsindəki işlə təmin olunacaq. Amma əslində demək, bu bir qurmaymış. Belə qaydalar çoxdur. Yəni, hal-hazırda Biləsivarda istəyir məşğulluq idarəsi olsun, istəyir icra hakimiyyəti olsun, istəyir telekom rəisi olsun, ancaq belə hilə ilə məşğuldur. Daha nə deyim? Çox təsirlidir, həqiqətən. Yeri gəndə maddi durumum çətin vəziyyətdədir. İşsizliyimlə əlaqədər müraciət edirəm. Mən bunlara başqa maddi ummacağım yoxdur. Sadəcə işlə təmin olunmaqdan ötəri bunlara müraciətimi anlayıram.
həmin müraciət edə baxılmır. Bicanə yanaşılır. Hətta özlərindən qərar çıxardırlar ki, sən bizi bir ildir çox narahat etdiyinə görə bir sənin müraciətinə baxılmayacaq. Hər dəfə də müraciət edəndə Xəyalə xanımdan elə bir cavablar gəlir. Bəyəsoy rayon icra hakimiyyətinin başçısının köməkçisi Xəyalə Qəmbərovdan. Digər şəxsləri var. Çox vaxt müraciət ünvanlayanda deyir, müraciət etməyin başqa təşkilata. Gecdə olsa işlə təmin olunacaqsan. 2 ildir ucu, 1 ildir, 2 ildir ucu, hanı? Heç bir şey yoxdur ortada. Sadəcə, git, gəl, adamı sat, özündən çıxardırlar. Hərədən müraciəti ünvanlayırıq, baxmırlar.